Sankt-Peterburqda keçirilən 24-cü Sankt-Peterburq beynəlxalq iqtisadi forumu çərçivəsində Kiçik və orta biznesin inkişaf agentliyi bir sıra görüşlər keçirib, əməkdaşlığa dair 2 il müddətində imzalayıb. QOB-dan bildirilib ki, Qətər İnkişaf Bankının baş icraçı direktoru Əbdüləziz Nəsir Əl-Xəlifə və Agentliyin idarəetməsinin sədri Orxan Məmmədov arasında keçirilən görüşdə əməkdaşlıq imkanları müzakirə edilib. Görüş nəticəsində Qətər İnkişaf Bankı və Kiçik və orta biznesin inkişaf agentliyi arasında əməkdaşlığa dair anlaşma memorandumu bu misalanıb. Sənəd kobların maliyyə və satış bazarlarına çıxışının dəstəklənməsi istiqamətində təcrübə mübadiləsini, birgə təşəbbüslərin reallaşdırılması və s.ə nəzərdə tutur. Forum çərçivəsində həm Çinin, kiçik və orta biznes inkişaf agentliyi və Rusiyanın Roskonqress fondu arasında əməkdaşlığa dair saziş imzalanıb. Sazişə əsasən tərəflər işgüzar dairələr arasında səmərəli əhliyyətin yaradılması, qarşılıqlı məsləhət, məlumat və ekspert dəstəyi kimi istiqamətlərdə əməkdaşlıq edəcəklər. Burada çox məhsullar görüşlər keçirmişik. Artıq birinci gün, ilk günündə biz kiçik orta sahibkarlığ mövzusunda plenar iclaslarda iştirak elədik, orada çıxış elədik. Azərbaycan təcrübəsindən bəhs elədik və öz həmkarlarımızla görüşlər keçirdik. Əsas iştirakımızın məqsədi təbii ki, iki tərəfli münasibətlərin genişləndirilməsidir. Məhs investisiyaların cəlb nöqteyi nəzərindən və artıq forum çərçivəsində bir neçə Rusiya investoru ilə görüşlər keçirilmişdi və layihələr müzakirə olunmuşdu. Düşünürük ki, yaxın ə, gələcəkdə o layihələrə biz start verə biləcəyik.